Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve sallallahu ala seyyidina Muhammedin ve alihi tahirin ve lanetullahi ala a'daihim ecma'in ila yevmiddin. Usikum ibadallah ve nefsi bi takvallahi ve nazmi emrikum. Vesselamu aleykum ve rahmetullahi ve berekatuh. Salam, müminler, müsəlmanlar, Allah bəndələri, öncə özümü, sonra sizləri ilahi təqvaya tövsiyə edirəm. Allah Taalaya hörmət etməyə çağırıram. Allahın hörmətini təhqir etməməyə dəvət edirəm. Allah Taalanın bizə göndərdiyi sonuncu din, yəni İslam dininin əsas mahiyyəti və təyinatı təlimatdır. Təlimatla başqa tövsiyələrin fərqi var. Təlimat insanı kamilləşdirmək üçündür. İnsanı müəyyən çərçivədə böyütmək üçün göndərilir. Bir müəllim öz tələbəsinə təlimat verir ki, məsələn onu ali məktəbə daxil etsin və ya müəyyən elmi dərəcəyə çatdırsın. Bir hərbi xidmət mərkəzində komandir əsgərlərə təlimat verir ki, onları müəyyən tapşırıqları yerinə yetirmək və bununla da döyüş hazırlığı vəziyyətinə gətirməyə nail etsin, nail olsun. Təlimat başqa göstərişlərdən fərqlidir. Allah Taala bizə təlimatlar verir. Buyurur, siz mənə layiq bəndə olmaq üçün müəyyən təlimatlara əməl etməlisiniz. Bəzi təlimatlar nəzəridir, bəzi təlimatlar əməlidir. Nəzəri təlimatlar adlanır üsul-i din və onun, yəni üsul-i dinin müəyyən şaxələri, müxtəlif sahələri, istiqamətləri. Allahın varlığı, Allahın tövhidi, ədaləti, peyğəmbərlər göndərməsi, imam təyin etməsi, ölümdən sonraki həyat və bunların tələbləri olan bəzi məsələlər. Məsələn, Quranın bütün ayələrini qəbul etmək, mələkləri qəbul etmək və s. və ilaxır. Bunlar nəzəri təlimatlardır. Bir də var əməli təlimatlar. Namaz, oruc, xums, zəkat, həc, cihad, əmr bi məruf, nəhy əz münkər, təvəlla, təbərra. Bunlar da əməli təlimatlardır. Bu əməli təlimatlara inanmaq, yəni onların vacib olduğunu qəbul etmək zəruridir. Bir şəxs namazın vacibliyini qəbul etmirsə, yəni namazın vacibliyini anlayır, başa düşür, amma qəbul etmir. O şəxs İslamdan çıxmış olur. Amma bir şəxs namazın vacibliyini qəbul edir, sadəcə namaz qılmır, nəfsinə yenik düşüb, deyir, inşallah qılaram və ya deyir, vacibdir, amma mən qıla bilmirəm. Bu, günahkardır, amma müsəlmanlıqdan kənara çıxmır. İslam çərçivəsindədir. Digər əməllər də elə, yəni orucdur, xumusdur, zəkatdır, həcdir, cihaddır. Bir nəfər cihaddan qaçır, amma cihadın vacibliyini qəbul edir. Sadəcə deyir, mən qorxağam, mən zəifəm. Bu, düzdür ki, nifaq həddinə qədər günah etmiş olur, amma İslamdan kənara çıxmır. Əmr bi məruf, nəhy əz münkər, təvəlla, təbərrə və s.
bu hökmlərin, yəni həm nəzəri təlimatların, həm əməli təlimatların həyata keçirilməsi üçün, müsəlmanlığı kamil yaşamaq üçün, mömin olmaq üçün Allah Taala'nın təlimatlarına kamil şəkildə ya bacardığımız qədər riayət etmək üçün ən zəruri olan, ən vacib olan məsələ səbirdir. Bizim səbrimiz möhkəm olmalıdır. Səbr olmasa, insan Allah Taala'nın təlimatlarını həyata keçirə bilməz və ya kifayət qədər həyata keçirə bilməz. Qeyd etdik ki, dinimizin tapşırıqları təlimat formasındadır. Yəni, biz onlara əməl edib nələrəsə nail olmalıyıq. Dini bir ağac kimi təsəvvür edək. Onun kökləri, rişələri üsul-i dindir. Onun gövdəsi, budaqları, yarpaqları furu-i dindir. Yəni, nəzəri və əməli, inanclar, əməl etmələr. Onun meyvəsi kamil insan olmaqdır. Bu ağac gərək meyvə versin. Meyvə verməsə, ağac statusu alırmı? Bəli, alır. Amma onun meyvəsi olmalıdır, səmərəsi olmalıdır. Heç olmasa kölgəsi olmalıdır. İnsanları günəşdən, istidən qorumalıdır. O səmərəni əldə etmək üçün ən vacib şərt səbirli olmaq, dözümlü olmaq, dünyanın acı hadisələri qarşısında müqavimət göstərə bilməkdir. Elə düşünməməliyik ki, səbirli olmaq asandır. Səbirli olmaq asan deyil, amma vacibdir, amma zəruridir. İnsan səbirli olmasa, Allah Taala'nın təlimatlarını yerinə yetirə bilməz. Allah Taala'nın təlimatlarını yerinə yetirə bilməsə, Allahın razılığını əldə edə bilməz. Allahı razı sala bilməyən adam bədbəxt olar. Deməli, bədbəxt olmamaq üçün, xoşbəxt və məsud olmaq üçün səbirli olmaq ən zəruri şərtdir. Allah Taala da həm Qurani Kərimdə səbri tövsiyə edir, həm də səbrin mükafatını elə təyin edir ki, insan can atsın səbirli olmağa. Buyurur əvvəla, nəinki səbirli olun, hətta o həddə çatın ki, bir-birinizə səbri təlqin edə bilin. İsbiru və sabiru. Səbirli olun və başqalarını səbrə tövsiyə edin. Və təvasav bil haqqi və təvasav bil sabr. İnsanları haqqa tövsiyə edin, insanları səbrə tövsiyə edin. Buyurur, bir-birini səbirli olmağa dəvət etməyənlər ziyankardırlar. Əsr surəsində Allah Teala buyurur, insanlıq bir sərmayədir. Bu sərmayəni bada verən, bu sərmayəni məhv edən, bu kapitalı zərərə uğradan, iflasa uğradan, yəni özünü, öz vücudunu bankrot edən şəxs, o şəxsdir ki, bir neçə xasiyyəti var, biri də odur ki, başqalarını səbrə dəvət etmir. İnsanlar bir-birlərini səbrə dəvət etməsələr, Allah Teala belə insanlara ziyankar deyir, mayanı batıran deyir, iflasa uğramış deyir, fiyaskoya uğramış hesab edir Allah onları. Buyurur, bunlar alınmadı. Bunlar alınmadı. Bismillahirrahmanirrahim. Allahın adıyla başlayır, mehriban və bağışlayan Allahın adıyla. Vəl-əsr, and olsun əsrə, innəl insənə ləfi xusr, istisnasız bütün insanlar ziyandadırlar. İlləl-ləzīnə āmanu və amilus-salihati və təvasav bil-haqqi və təvasav bis-sabr. 4
xasiyyəti olanlar bu ziyankar, yəni ziyana uğramış, zərərə uğramış, zərər etmiş, zərər görmüş, mayanı batırmış, iflasa uğramış dəstədən kənardır, istisna olunur. Hansı xasiyyətlər var? 1. İman gətirmiş insanlar. 2. İman gətirəndən sonra salih əməl edənlər. 3. Salih əməl edəndən sonra bir-birini haqqa tövsiyə edənlər. 4. Bir-birini haqqa tövsiyə edəndən sonra bir-birini səbirli olmağa dəvət edənlər. Biz əgər bir-birimizi səbrə dəvət etməsək, zərərə uğramış insanlarıq Allah Taala'nın nəzərində. Səbirli olmaq üçün əzizlər, Allah Taala çox böyük mükafat təyin edib. Buyurur ki, səhv eləməsəm ayə belədir. Və yuvəffəs-sabirunə əcrəhum biğayri hisab. Səbirli olanlar hesabsız şəkildə mükafat alacaqlar. Bunun da 2 mənası təsəvvür olunur. Biri budur ki, qiyamət günü haqq hesab olunmayacaqlar ki, hədislərdə var bu. Digəri də budur ki, onlara verilən mükafatın sayı hesabı yoxdur. Yəni, hər ikisi xüsusi imtiyazdır. Hamı qiyamət gününün məhkəməsindən qorxur, səbirlilər yox. Hamı mükafatının nə olacağını bilir, səbirlilər yox. Çünki mükafatın sayı hesabı yoxdur. Səbirli olmaq, hədislərdə var ki, əxlaq, bütün İslami tövsiyələrdə, təlimatlarda gələn xasiyyətlər ki, bunlara əxlaq deyilir. İnsan bunlara sahib olmalıdır. Bütün əxlaqi keyfiyyətlər bədəndir. Bu keyfiyyətlərin başı səbirdir. Başsız bədənin nə qədər effekti olarsa, səbirsiz əxlaqın da o qədər effekti olar. Bədən başla idarə olunduğu kimi, əxlaq da səbirlə idarə olunur. Səbirli olmaq üçün, əzizlər, bunu bir dərdləşmə kimi qəbul edin, moizə kimi yox. Səbirli olmaq üçün bizim düşüncəmiz dəyişməlidir. Bizim təsəvvürümüz dəyişməlidir. Dünya görüşümüz dəyişməlidir. Şuurumuzun alt qatındakı o meyarlar dəyişməlidir. Tələsmək, hər şey tez əldə olunsun, təfəkkür ilə yaşamaq, komfort axtarmaq, dünyanın ləzzətini komfortda tapmaq, bu ağıllı iş deyil. Səbirli olmaqdan həzz almağı bacaran bir təsəvvür səbirli olacaq. Səbirli olmaqdan həzz almağı bacaran bir təsəvvür sahibi səbirli olacaq. Yəni biz şuur altımızı dəyişməliyik, həyata baxışımızı dəyişməliyik. Biz başa düşməliyik ki, bizim qarşımıza çıxan problemlər elə ona görə qarşımıza çıxıb ki, biz onları həll edək, nəinki onlardan qaçaq. Ona görə qarşımıza çıxıb ki, bizim səbir əzələlərimiz daha da möhkəmlənsin, nəinki biraz da səbirsizləşək. İnsan var, özünü kamilləşdirir, qarşısına çıxan problemlərdə, istənilən problemdə səbrini daha da möhkəmləndirir, təmkinini daha da çoxaldır. İnsan var, qarşısına çıxan hər bir problemdə biraz da səbirsiz olur, psixi problem yaşayır, artıq özünü idarə etməni itirir. Belə insanlar, yəni ikinci dəstədən olan insanlar həyatın mənasını anlamayıblar. Allahı düzgün başa düşməyiblər. Səbirli olmaq o demək deyil ki, insan zülmə tabi olmalıdır, zülmə boyun əyməlidir. Elə kim onun başına vurursa deməlidir, hə vur başıma, bu üzünə şillə vururlarsa o bir üzünü çevirməlidir. Xeyr, bunlar cəfəngiyyatdır. İnsan zülmə qarşı mübarizə aparmalıdır, zalıma zülm eləməyə imkan verməməlidir. Bir insanın başından vurursa ona qarşı çıxmalıdır. Bir üzünə şillə vurdularsa ya özünü qorumalıdır, ya əvəz çıxmalıdır və s. və ilə axır. İnsan necə ki zalım olmaq dinimizdə haramdır, eləcə də zülmə tabi olaraq məzlum olmaq haramdır. Hər ikisi haramdır. Hər ikisi günahdır. Hər ikisinə Allah cəza verəcək. Bir nəfər bacarmır, gücü yoxdur müqavimət göstərməyə, ona tövsiyə olunur ki,
idarə etməni itirmə, səbirli ol. İndi bir nəfər insandır, heç zülm olunmayıb ona. Həyatda indi el dilində desək bəxti gətirməyib. Məsələn, kasıbdır. Əlindən gələni edir kasıblıqdan qurtarmaq üçün. İndi vəziyyət elədir ki, hələ kasıblıqdan qurtara bilməyib. O nə etməlidir? Cəzəfəzə etməli, özünü itirməli, idarə etməni əldən verməlidir. Xeyr, səbirli olmalıdır. O vaxta qədər ki, Allah bir fərəc hasil eləsin, əlindən gələni eləsin və səbirli olub nəticəni gözləsin. İndi bir nəfərin qarşısına günah çıxır. Günah ləzzətlidir, günah dadlıdır, günah şirindir. Bəzi insanlar var ki, hər gün o günahları etməyəndə həyatında boşluq yaranır. Bəli, o boşluğa səbr edib günahdan imtina etməlidir. Səbirli olmalıdır. O diskomforta dözmək Allah yanında, Allah qatında savab sayılır və Allah onların mükafatını hesabsız verəcək. Bu Quran-ı Kərimin vədəsidir. Hətta səbirli olmaq elə güclü bir amildir ki, Allah Teala Quran-ı Kərimdə iki amildən güc almağı, kömək istəməyi tövsiyə edir. Buyurur, İstəinu bis-sabri vəs-salah. Bir səbirdən yardım alın, bu dünya həyatında uğur qazanmaq üçün, Allah qatında yaxşı bəndəliyi, mövqeyi əldə etmək üçün bir səbirdən kömək alın, bir də namazdan kömək alın. Bu ikisini Allah Teala yan-yana gətirib. Səbirli olmaq, hətta namazı da dəqiq qılmaq üçün səbirli olmaq tövsiyə olunur. Səbirsiz insan namazı da təhqir edir, zay edir, yüngül sayır, xarab edir. Səbirsiz insan hətta oruç tutanda da pis xasiyyətlərə malik olur, hamını sancır, hövsələsiz olur. Niyə? Çünki səbirdə məşq etməyib. Səbri məşq etmək bu dünyadakı bir nömrəli vacib əməldir. Bir nömrəli. İnsanın səbri olmasa heç nəyi yoxdur. Hətta dünya işlərində də səbirsiz insanlar, tez nəticə götürmək istəyən insanlar uduzurlar. İstənilən sahədə ilk tövsiyə geri çəkilməmək, geri addım atmamaq, ruhdan düşməmək, mövqeyi dəyişməmək, səbirli olmaq tövsiyə olunur. Əhl-i Beyt əleyhissalamın nə qədər səbri var idi? Əli əleyhissalamın, İmam Həsən əleyhissalamın, İmam Hüseyn əleyhissalamın və digər imamların. İndi dövrümüzün imamı, bizim rəhbərimiz, ağamız, Həzrət Sahib Əz-Zaman Əccəlullah Teala Fərəcəh Şərif əsrlərdir səbr edir. Əsrlərdir bu qədər zülmü, haqsızlığı görə Allahın izni olmadığı üçün səbr edir ki, lazımı məqamda, lazımı hərəkəti edib zuhur etsin. Biz də səbirli olmalıyıq. Səbirli olmayan alim ola bilməz. Səbirli olmayan uğurlu idmançı ola bilməz. Səbirli olmayan biznes sahəsində uğur qazana bilməz. Səbirli olmayan təqvalı ola bilməz. Səbri olmayan valideyn düzgün övlad tərbiyə edə bilməz. Səbri olmayan övladlar valideynə ehtiram qail ola bilməz. Bütün bunların əsas rəhni, əsas belə deyək, nəticə verən amili səbirli olmaqdır. Məhz səbirli olmaqla insanlar Allah Taala'nın onlar üçün vəd etdiyi lazımi dərəcəyə çata bilərlər. İstər dünyada, istər axirətdə. Allahı and veririk bu cümə gününün ehtiramına. Allah Teala bizləri və sizləri səbr məqamına nail olmuş insanlardan qərar versin. Bismillahirrahmanirrahim. Vəl-əsr. İnnəl insana ləfi xusr. İlləl-ləzīnə əmənu və amilu's-salihat və təvasav bil-haqq və təvasav bis-sabr. Sadaqallahul-əliyyul-əzim. Esselamu aleykum və rəhmətullahi və bərəkatuhu.